Her vaxtınız xeyir olsun bizim əziz milletimiz, bizim milletimizin güzel balaları, güzel nümayəndələri. Bu yol ki var, Selen rayonu Arbatan kəndində firma yolu deyirlər buna. Bu yaxında bu yolu indi mən də bugün bildim, gördüm. Və hər birimizin borcudur ki, yaxşı iş görən insanları biz təqdim eləyək, onların yaxşılıqlarını deyək. Qoy bu yaxşılıqlar hamı tərəfindən edilsin. Kimin imkanı var ona. O yaxşılığın böyüyü kiçiyi olmaz. Bunu Rızaev Tofiq var Arbatanda. Rəhmətli Ərəstun dayımın oğlu. Bax, onun oğlu yəqin ki bu Tofiqin təşəbbüsüdür. Və aldığım məlumata görə deyəsən kredili də bələdiyyə verib. Amma baxmayaraq yani bu Tofiqin de böyük əməyi olub burada bu işin təşkilində. Bu yolu baba indi bu qırabildir. Bunun hamısı qırabil tökülür. Ben deyirlər də buna. Bu yol yaxşı vəziyyətdə deyildi. Hətta mən də bir dəfə bələdiyyə müraciət elədim ki bir kredil olsun, bunu kredilləşdirək. Bir ictimai nəzarətçi olaraq. Onda da kredil olmadı burada. Kredil olmadı. Demək Lənkəranda oldu, gələ bilmədi, tapa bilmədik. Özə bu yol bizim rəhmətli şəhidimiz Elsəvər Babayevin ailəsinin evinə gedən yoldur. Allah bizim şəhidimizin də ruhunu şad eləsin. Bu yolda əməyi olan Tofiq qardaşa, onun balasına Allah can sağlığı versin. Can sağlığı versin. Can sağlığı versin. Ben qoy bunu çıtlayanım, mən çəkim bu yerdə də. Çəkim bunu. Qoy bir cəmaatımız bilsin ki, görürsünüz bu qırabili var. Bir neçə maşın qırabildi. Buradan düz 500-600 metrədir. Daha da ondan da çoxdur. Rəhmətli Elsəvər Babayevdir bu. Onun temel lövhəsidir, qoyulub. Şəhidimizdir. 1994-cü ildə demək 2-ci ayın 10'unda şəhid olub. Əfsər Ağaoğlu. Şəhidimizin də ruhu şad olar ki, onun ailəsinin yaşadığı yol bu vəziyyətdə düzəldilir. Allah rəhmət eləsin şəhidimizi. Ruhu şad olsun. Rızaev Tofiqə də minnətdarlığımı bildirəm mən bir insan olarak, vətəndaş olarak, ağsaqqal olarak. Allah atasının anasını rəhmət eləsin. Çok güzel yoldu bu. Hürmetlə Həsənov Kemal. Kaşı bütün o imkanı olan insanlar hamısı bu işi görsünlər.